Lətifə Balasultan qızı 2010-cu ildə, deməli, Əliyeva Rəna, dəladuz qadındır, ev alverinə məşğullan mənə ev satıb aldadıb, 33.500 ABŞ dollarına 10 ildir məhkəmə qətnaməsi, baxın, icra vərəqəsi, bugünə çatınca icra olunmur. Bu qadın tülkülü bilir, afyorluq bilir, yuxarıda adamların var deyərək 57 min manat pulu verməyindən imtina eləyir, ucə. 2012-ci ildə İlham Kərimli 6 min manat hakim rüşvət alıb bunu 2 il islahşı verdi. Bir il keçəndən sonra 57 min manat pulu verməyən bu dələduz qadını şəxsi marağı olan orqanlar amnistiyə saldılar. Həmin gündən bu vaxta qədər mən cəzamı çəkmişəm, sənə 1 manat pul verməyəcəyim deyərək bu qadın qərəzli mövqədə pulu verməkdən yayınır və mənə xəsarət yetizdirir məhkəmələrin heyətində. Hətta o dərəcəyə çatıb ki, bu işləyib 180 manat əmək haqqı alırdı. O əmək haqqının 100 manat əmək haqqını işinə icra elətdiyimə görə icra məmuru Siyavuş Medullayev, icra məmuru Sumqayıt icra məmuru. O gedib gözündən işdən çıxıb 180 manat, 100 manat əmək haqqına yönətdiyi üçün gedib gözündən Abşeron həkimi Əminə adlı qadına 100.000 manat rüşvət verib, gedib saxta əlillik açdırıb, deyə gözü görmür. Həmin saxta əlillik açdırandan sonra işdən çıxıb, 22 mayda götürüb kimi inzibatı 528 maddəsi ilə bunu mecburi gətirməklə məhkəmə, Sumqayıt məhkəməsinə qabağına gəlib bu qadın. Saxta əlillik açdırmışam, həkimdə adamım var, bildirib. Mənə kəllə, məhkəməyə girərkən mənə kəllə beyin travması xəsarəti yetirib, baxın. 103 yardım mənə ağır travmalar xəstəxana yaparlıb. Hakim Azər İsmayılov bu qadına havadarlıq eləyib, öyrədib, saxta əlillik açdırandan sonra Pərviz Hacıyev də 22 may 2019-cu ildə işi təxirə saldı. Mən ağır xəstə vəziyyətdə, xəstəxanada ola-ola yalançı qərarda çıxardım. O qadını da bildirdi ki, pulu yoxdur verməyə, 2000 rüşvət alıb, qadın da əlillik açdırıb. Səni yox eləyirəm, mən döyən qadın hazırda olan tərəfindən havadarlıq olunub, azadlıqda qalır. Saxta əlilliyi əlində olan qadını biz həbs eləyə bilmərik, ya da sənə 1 manat pul verə bilmərik. Mən ağır əməliyyata, xəstəxanada 20 min bu borcunun təqsir ucundan ağır əməliyyata pul istədim. Hakim Azər İsmayılovuna bu saxta əlilliyi verən həkimlər bunu müdafiə eləyir, saxta əlilliyin ləğv eləməyə, sosial yardıma müraciət eləmişəm. Onlar da onu ləğv elətdirib, dedikləri üçün saxta əlilliyi yalandan gedib gözünü güya əməliyyat elətdirir. 1000 manat da pul verib, əməliyyat kağızı alıb, hal-hazırda həmin qadın 57 min manat pul verməkdən yayınır. Bunun dalında həmin həkimlər, bir də Azər İsmayıl durur. Mən xahiş edirəm yuxarı orqanlardan, cənab prezidentimizdən, bugünkü gündə 57 min pul borcu olan dələduz maşini qadına hakimlər niyə öyrədir, get gözündən əlillik açdır səni tutmayaq və yaxud da ki, 57 min manat pulumu tələb edin. Məhkəmənin heyətində mən döyülüb travma alıram. Bugünkü gündə bu dövlətimizdə qanunlar necə işləyir? Mən haqqı ədalətin bugünkü gündə tərəfdarıyam. Bu qadının saxta əlilliyi ləğv olunmasa, mənə kəllə beyin travması verib hazırdır, 128 min cinayət işi qaldırılıb. Məhkəməyə gəlmir, hakimlər və həkimlər bunu müdafiə etdiyi üçün saxta əlilliyi ləğv edə bilmirəm və pulumun bir hissəsini ondan alıb ya da onun həbsinə bağlı heç bir qorban həbsinə bağlı qərar çıxarılır. Dövlətimdən mən kömək istəyirəm. Bu qadını həbs eləsinlər, qanunu qaydada məsuliyyətə cəlb olunsun. Saxta əlilliyi ləğv olunsun və amnistiyə düşdüyü amnist qərarı da kiminsə şəxsi marağı olan orqanlar tərəfindən həmin qərar da ləğv olunsun, qadın qanunun məsuliyyətə cəlb olunsun. 57 min manat pulumu mən 10 ildir tələb edirəm və tələbim üstündə dururam. Hətta o məni öldürmək məqsədində də 57 min pulu verir. Xahiş edirəm tədbir görürsün. Bunu ciddi tədbiri görürsün və məhkəmədən cinayət məsuliyyətini cəlb olunsun.